Deməli, parlamentdə qanun qəbul elədilər. Hərbçilərin deməli, pensiya yaxşı iş müddəti artırıldı 20 ildən 25 ilə. Xatırlayırsınız da belə bir. Və bütün hərbçilər məsələ qaldırdılar ki, qardaş, biz bundan razı deyilik. Naxçıvanda nə baş verib? Naxçıvanda deməli, həmin qanun qəbul olunandan sonra, bu saxta parlamentin qəbul elədi qanundan sonra içində polkovnik leytinatdan tutmuş. Polkovnik, mayor, kapitan, leytinat və maxilər. 680-dən yuxarı adam bir gündə ərzə verib. Hərbidən uzaqlaşmaqla bağlı. Təsəvvür edirsiniz? Və görüblər ki, vəziyyət pisdir. Uzun illərdir ki, Naxçıvanda hərbçiləri ki, əzirdilər, sıxırdılar, nə məzuniyyət verirdilər onlara, nə 13-cü əmək haqqı verirdilər onlara, heç bir güzəş vermirdilər, onların bazar günləri yoxudur, istirahat günləri yoxudur, bayram günləri yoxudur. Mənə hərbçilər deyir ki, Vüqar bəy, bu il qorxudan bunlar bizə uzun illə kəsilən şeylər var, məzuniyyətlər. Başlayıblar onları bir-bir verməyə. Bizə ilk dəfədir ki, ömrümüzdə Novruz bayramında 5 gün istirahat verdilər. Təsəvvür edirsiniz? Deyir, hamı dəhşətə gəlmişdir, nə baş verir? İndi deyir, artıq Müdafiə Nazirliyi hər kəsi geri qaytarır ki, xahiş edir, getmə, getmə. Bu qanun ləğv olunacaqdır. Əgər bu qanun ləğv olunacaqsa, həmin qanunun qəbul olunmasında iştirak edilən parlamentdəki olan deputatların hamısı cinayət məsuliyyətinə cəlb olunmalıdır. Çünki onların qəbul elədiyi qanundan da Azərbaycan ordusunda parçalanma baş verirdi. Məqsəd də Azərbaycan ordusunu parçalamaq. Nəticədə erməni ordusuna məğlub etmək bu anlama gəlir ki, Azərbaycan parlamentində qanunlarda iştirak edən, qanundan qəbul olmaq iştirak edən deputatların 99% ermənidir. Mən bunu burada iddia edirəm. Onun qəbul elədiyi qanunla ki, Azərbaycan ordusunda ciddi şəkildə problem yaranırsa, hərbidə, mən elə Bakını bilmirəm, amma mən ancaq Naxçıvanı öyrənmişəm ki, 680-dən yuxarı bir gündə zabit istifa ərzası yazıb ki, mən nəyə lazım bu hərbi? 850 manat maaş verir. 550 manat maaş verir. 650 manat maaş verir. Sən bununla da elə bir cəmaata bir minnət də qoyur. Ki, 25 il getdi qulluq eləcəyinə. Niyə qulluq eləməlidir? Adam 15 ildir qulluq eləyir, 16 ildir qulluq eləyir. 16 ildə bunun cəmi 4 ili qalır ki, bu pensiya çıxsın. Götürüb buna əlavə artırma 5 ildə artırırlar ki, yox, sənin 4 ilin yox, sənin 9 ilin qal. Və bundan dolayı da Azərbaycan ordusunda çox ciddi şəkildə bir depressiya yaşanıbdır, bir hüzursuzluq yaşanıbdır, Samir bəy. Və Azərbaycan Respublikasının suverenliyi uğrunda canını fəda eləməyə hazır olan o vətəndaşlarımız, o zabitlərimiz hamısı Azərbaycan ordusundan istifa veriblər. Mən bunu istəyirəm ki, həm də ölkə başçısı diqqətə alsın, nəzərə alsın. Baş qatışı bizim xaricdəki siyasətə, Ermənistana, nə bilim, Avropaya, Qərbə, Rusiyaya başımız qarışıbdır xarici siyasətə. Daxildə bu erməni fərəslər hamısı elə bir iş aparırlar ki, Azərbaycan ordusunda ciddi bir şey yarada bilərlər. Bu çat əmələ gələrdir, böyük bir çat əmələ gələrdir. İnsan elə şeydir ki, üst söndərdi, söndü, çıxdı qutarı, bitdi məsələ. Sən onu təzədən geri qatıra bilməzsən. Bax, çox ciddi məsələlərdən biri də budur, dostlar.